Məni xoşdur baxışından asıb edam edəsən. Məni xoşdur baxışından asıb edam edəsən. Sonra hər gün baxıb əhvalıma bayram edəsən. Ye səhərlər gözümün qarasını, oşi canım. Özüm axşam verərəm ağlarına, şam edəsən. Dillərindən asılıb qalmağın əyləncəmidir. Çəkdikcə dara məni gündüzü axşam edəsən. İstəyim tək budur Allah, bu əzazil mələyi. Əbədi tək məni edam üçün məzam edəsən. Kipriyindən əgər illərlə asılsam qalsam, ölərəm, istəmərəm halıma əncam edəsən. Bezmərəm ac yalavac hey dolaşam çöhrəndə, bəs edər bircə təbəssüm mənə ənam edəsən. Xoşdursa qəhrəman ölmək o baxışlarda sənə, gərək öz qatilinə hər gün ehtiram edəsən.